Mənim Kırmızı. adım Məmmədli Məmməd Acıdanoğlu. Yevlax şəhəri Kürəkçiləkdə yaşayıram. Mənim bir dənə iskeletim var. Bu mənim 8 yaşında bir dənə oğlumdur. Bir dənə də qızım var. Mənim oğlumun gözündən onurqasında, qabrıqasında problem var. Cənab İcra Hakimiyyətinə də şikayət eləmişəm, getmişəm, xahiş eləmişəm. Mənim şikayətimə baxan yoxdur. Cənab Prezidentə məktub da yollamışam. Məktublardan bir xəbər yoxdur. Xahiş edirəm, mənim bu uşağıma kömək edəsiniz. Mənim uşağım 8 yaşı var. Qızımın da 11 yaşı var. Bu da mənim qızımdır. Bu da mənim qızımdır. Bu da mənim qızımdır. Bir qızım, bir oğlum var. Özüm də ikinci qrup əlləm. İşləmə qabiliyyətim itirmişəm. İşləyə bilmirəm. Xahiş edirəm cənab prezidentdə. Mənim bu sözlərimi nəzərə alsın. Mənə kömək edəsin. İcra hakimiyyətində də getmişəm. Bütün hər bir yerə getmişəm. Məktublarımın bir cavabı yoxdur. Xahiş edirəm sizlər də mənə kömək edin. Mən sabah hərbiyə evlat böyüdürəm. Vətəni qorumağa. Xahiş edirəm sizlərdən. Artıq tələsirəm. Bunu görən adamlar, bunu cənab prezidentə çatdırsın. Cənab prezidentin mənə bir cavabı olsun. Xahiş edirəm cənab prezident. Mənim evlatlarıma mənə kömək edin. İşləmə qabiliyyətim itirmişəm. Özüm də invalid adamam. İkinci qrup əlləm. 220 manatdan mən nətər müalicə etdim balamı. Mənim balam oxuya bilmir. Məktəbə gedə bilmir. Gözü görmür. Uşağım bir təri yedir. Təni nəfəs olur onurqasına görə. Qasa bilmir, hərəkət edə bilmir. Xahiş edirəm cənab prezident. Mənim bu sözlərimi nəzərə alın. Mənim bu şikayətimə baxın. Xahiş edirəm artıq tələsin. Sizdən başqa yəni Azərbaycanda böyük adam yoxdur. Bir də artıq tələsin xahiş edirəm. Nömrəm də var orada. 051-408-34-36. Mənim telefonumdan. Yevlax şəhəri Kürəkçiləkdə yaşayıram. 7 nömrənin məktəbi yanında. Xahiş edirəm. Mənim bu iki dənə evladıma kömək edəsiniz ki, mənim evladlarım məktəbə gedə bilsin.